Alimlər son araşdırmalarında belə qənaətə gəliblər ki, fast food və digər zərərli qidaların istehlacı ürək-damar sisteminə mənfi təsir edir və ölüm riskini artırır. Mütəxəssislər yüksək dərəcədə emal edilmiş qidaların istehlakı ilə sağlamlığa mənfi təsirləri arasında birbaşa əlaqənin olduğu qənaətinə gəliblər. Məlum olub ki, bu cür məhsulların zərəri bütün məlumatlardan istifadə riski ilə müqayisə oluna bilər və bəzi hallarda hətta onu üstələyir. Təhlillər göstərib ki, chips və fast foodun müntəzəm istehlakı ürək-damar xəstəliklərindən ölüm hallarının 50%-dən çox Ümumi ölüm hallarının isə 20%-dən çox artmasına səbəb olur. Həmçinin məlum olub ki, bu qidalar piylənmə riskini 40%, psixi pozğunluqların yaranma ehtimalını isə 53% artırır.